Dağlıq Qarabağ münaqişəsinin həlli Rusiyanın müdaxiləsi olmadan mümkün deyil. Avropa Komissiyasının büdcə məsələləri və insan resursları üzrə komissarı Günter Oettinger ADA Universitetində mühazirəsində belə deyib, qeyd edib ki, Azərbaycan xalqı üçün həssas məsələ olan münaqişə açıq və həll edilməmiş qala bilməz. Komissar vurğulayıb ki, Azərbaycanın suverenliyi, müstəqilliyi və ərazi bütövlüyü Avropa İttifaqı üçün vacibdir. Avropa İttifaqının Azərbaycanı strateji tərəfdaş hesab etdiyini deyən Günter Oettinger tərəflər arasında imzalanacaq yeni tərəfdaşlıq sazişinin əhəmiyyətindən də danışıb. Bu saziş 1999-cu ildə imzalanmış və indiyədək davam edən əməkdaşlıq və tərəfdaşlıq sazişini əvəzləyəcək. Saziş imzalandıqdan sonra Avropa İttifaqı ilə Azərbaycan arasında əlaqələr daha da genişlənəcək. Hazırda iqtisadiyyatın şaxələndirilməsi siyasətini həyata keçirən Azərbaycanın ticarət dövriyyəsinin yarısı Avropa İttifaqı ölkələrinin payına düşür. Enerji gələn 10 illiklərdə də vacib rol oynayacaq. Azərbaycanın alternativ enerji sahəsində də böyük potensialı var. Cənub Qaz Dəhlizi layihəsi ilə Azərbaycan Avropanın enerji təhlükəsizliyinə böyük töhfə verir. Azərbaycanın Şərq-Qərb Dəhlizinin inkişafında da vacib rol oynayır.